növbətli funksiyamız SUMIF funksiyası olacaq. SUM-in funksiyası SUM-dən fərqli olaraq bir yox 1-dən çox şərtə görə dəmləmə əməliyyatını həyata keçirmiş olacaq. Baxdıq nəyə? Ə, belə bir məlumat bazamız var və bu məlumat bazası üzərində mən hesablamaq istəyirəm nəyi? Mütəxəssis işçilərimizin əmək haqqlarının cəmi amma hansı mütəxəssis? Yalnız və yalnız kişi mütəxəssislərin əmək haqqlarının cəmindən söhbət gedir. Bax, mən burada iki şərtim oldu. 1-ci şərtim oldu nə? Vəzifə. 2-ci şərtim oldu nə? Cins. Yəni mən bunu standartda nə gəlib sam ilə, nə də samif ilə həyata keçirə bilərəm ki, bizə burada sum ifs funksiyası kömək edəcək. Bərabər də sum ifs yazdım, tabı kliklədim. Funksiyamı daxil olanda görəndə funksiyamın 3 funksional parametri var ə sum range cümlənizə isə burada birincidir ə, diqqət eləyirik criteria range 1 şərtin olduğu range 1 criteria 1 birinci şərt və uyğun olaraq davam eləyir. Ə, şərtin olduğu range 2, şərt 2, şərtin olduğu range 3 və bu şəkildə davam eləyir ki, funksiyam 127 ədəd şərt və şərtin olduğu xanalar toplusu daxil edə bilərik. İndi geldik nəyə? Şərtimiz nə idi? 1-ci şərtimiz oydu ki, mütəxəssis, 2-ci şərtimiz kişi cinsindən olan işçilər. Sum range cümlələnəcək isə, gəldim, maş sustuna ötürdüm. Criteria range 1 vəs fəstunu. Criteria 1 mütəxəssis. Criteria range 2, dis tunu və 2-ci şərtim isə nə idi? Ki, kişi cinsindən olan işçi. Və gəlib, okey klikləsəm, bəhramçı, mənə ə 126879 nəticəsini vermiş oldu. İndi gəlirəm nəyə? Filtr verib yoxlayıram. Ə Vəzifə sütunundan yalnız-yalnız və mütəxəssislərə filtr vermək istəyirəm. Baxın, mütəxəssisləri necə filtr verilir? Seçdim, yalnız mütəxəssis. Mütəxəssis sis yazdım, amma axırıncı sını silib bura bir sual yazsam, mənə yalnız mütəxəssisləri göstərəcək. OK, və cins sütunundan da gəlib yalnız kişi işçilərimə filtr versəm Ümumiyyətlə cəmA baxsam, görərəm ki, cəm nədir? 126879 mənə verib. Mənim funksiyamın nəticəsi də həmin nəticə idi. Burada bir şeyə vurğulamaq istəyirəm. Mən SUMIF-də dediyim məsələlər bura da aiddir. Yəni əgər hər hansı bir diapazonu müəyyən bir aralıq ötürürəmsə, digər ə, belə deyək, parametrlərə də aralıq ötürməliyəm. Əgər bütün sütunu ötürürəmsə, digər parametrlərə də bütün sütunu ötürməliyəm əşyətdir də funksiya səhv nəticə verəcək. Növbəti bir praktika eləyək. Məsələn, mən bu dəfə nə lazımdır? Mənə lazımdır yalnız mütəxəssis işçilərim, amma əmək haqqları 1000 AZN-dən, belə deyək, 1500 AZN-dən aşağı olan yalnız mütəxəssis işçilərim. Şərti qəzəlləşdirdim. Bərabərdir sum if yazdım, tabı kliklədim. Sum range Baxın, bir şey deyim. Əgər biz diqqət elədik, elədiksə, elədiksə, SUMIFS-də SUMRANGE summits 1-cidir, SUMIF-də sonuncu parametrdir. Nəyə görə SUMIFS-də 1-cidir? Yəni təsəvvür edin ki, SUMIFS-də də SUMRANGE axırıncı parametrdir və SUMIF yazan, SUMIFS yazan bura gəlib maksimum 3, 4, 5 şərt ötürür. Yəni bir də 3, 4, 5 şərtdən sonra axırıncı parametrə gedib SUMIFS-ə ötürmək ə, düzgün olmazdı. Əncəra proqramı yaradan developerlər burada bu parametri birinci yerdə qoyublar. Demək, sum range-imiz oldu nə? Gəl susun yazaq. <laughs> birinci parametr nə oldu? Maaş stonu. Şərtim nə oldu? Yalnız mütəxəssislərim. Deməli dırnaq daxilində nə yazacağam? A, yox, burada elə bayaq ki tapşırıqda yalnız mütəxəssis yazmışdıq. Gəl daxilində mütəxəssis olanları yazaq bu dəfə mütəxəssis Clark Olson. Ə, ulduz, vergül. İkinci şərtim nə idi? Əmək haqqısı, yəni əmək haqqı sütunu şərtim 1500-dən kiçik və bərabər olan yazacaq. Zınağaçda kiçikdir bərabərdir 1500-dən bağladım. Enter, gəldi mənə 111944 nəticəsini yazmış oldu. Deməli mənim mütəxəssis işçilərin hansı ki əmək haqqısı 1500 və 1500-dən aşağı olan mütəxəssis işçilərin məhaqqalarının cəmi 111944-dür. Dan yazaq. Bunu tam yazaq ki, ola bilər MU T əyə yazırıq. Həmin ə, mütəxəssis olmayan daxilində o yazılan mətni saxlayan tekst ola bilər. Ə, mütəxəssis yazdıq. Mais sütununa da 1500 və 1500-dən kiçik necə verəcək? less than or equal to yazaq 1500 yazacağıq. Okay kliklədik. Və minusuna gələndə görürəm ki, burada mənə 111944 nəticəsini yazmış oldu.